Son zamanlar sosial şəbəkələrdə həbsxanalarda koronavirusa yoluxma hallarının baş verməsi haqqında bir çox məlumatlar yayılıb. Xüsusilə də 13 aylı cəza çəkmə müəssisəsində yoluxma faktının daha çox olması diqqət çəkir. Biz də bununla bağlı 13 aylı cəza çəkmə müəssisəsində həbsdə olmuş Nida Vətəndaş Hərəkatının İdarə Heyətinin üzvü İlkin Rüstəmzadə ilə danışdıq. Haradasa 15 gün bundan əvvəldən etibarən mən cəza çəkmə müəssisələrindən 2, 6, 13, eyni zamanda 14 və Qobustan təcridxanasından, eyni zamanda penitensiya xidmətin mərkəzi hospitalından, ixtisaslaşdırılmış tibb müəssisəsindən məlumatlar alıram ki, koronavirus şübhəsi ilə çoxlu sayda məhbus karantinə alınıb, həddindən artıq çox sayda qızdırmalı məhbuslar var, lakin panika yaymamaq üçün eyni zamanda da həmin məlumatları dəqiqləşdirə biləcəyim, yəni birbaşa həbsxana ilə kontaktım olmadığı üçün bu məlumatları yaymadım. Çünki həbsxanada olan məhbusların, məni tanıyan, əvvəllər əlaqəm olan məhbusların bir çoxuna qadağa qoyulub mənə zəng eləmək və onlar ailələri vasitəsilə mənlə əlaqə saxlayırlar və belə deyim sizə, onlar sadəcə mənə ailələri vasitəsilə xəbər ötürdülər ki, vəziyyət belədir və mən bundan bağlı ombudsman aparatına, Qırmızı Xaç Komitəsinə müraciət edilmişdim və çox təəssüf ki, mənim aldığım informasiyalar təsdiqləndi və hardasa bir neçə gün bundan qabaq, 3-4 gün bundan qabaq artıq 13 aylı cəza çəkmə müəssisəsində 90 nəfər koronavirusa yoluxmuş şəxs olması barəsində məlumat yayıldı. Əvvəlcə 33 dedilər, sonra isə rəqəm dəyişdi oldu 90. Bu çox pis aldı və həbs yerlərinin ümumiyyətlə olan şəraiti nəzərə aldıqda demək olar ki, əslində real rəqəm qətiyyən bu deyil. Real rəqəm yanına bir sıfır artırmaq lazımdır. Çünki həbsxana elə bir şəraitdir ki, həbsxana, xüsusilə Azərbaycanda həbsxanalar o qədər tıxa basa doludu ki, adi bir qrip həbsxanaya düşəndə burdan demək olar bütün məhbusları yoluxurdu. Yəni, bir nəfər tutaq ki, çöldən gələn bir qohumundan, bir tanışından hansısa bir qripə yoluxurdusa, həmin şəxsin tutduğu qripi həbsxanada sonuncu nəfərində kimi hamı keçirməli idi. Yəni, bunun başqa yolu yoxdur. Çünki, təsəvvür edin, baraklarda 150 nəfər qalırdı mənim olduğum 13 aylı cəza çəkmə müəssisəsində və 320 nəfərlik nəzərdə tutulmuş cəza çəkmə müəssisəsində 1400 məhkum saxlanılırdı. Yəni, normadan təxminən 4 dəfədən də artıq çox və buna görə də orada mümkün deyil ki, 30 nəfərə koronavirus yoluxsun, digərlərinə yoluxmasın. Belə bir şey mümkün deyil. Əslində, penitensiyar xidmətə təmin olunan tibbi avadanlıqlar, dərman vasitələri pis deyil, yəni keyfiyyətlidir. Sadəcə bir məsələ var. Azərbaycan həbsxana sistemi başdan əvvəl korrupsiyanın içində olduğuna görə həbs yerlərində demək olar ki, bir mənalı şəkildə hamısında tibb hissələri otel kimi fəaliyyət göstərir. Yəni, buralarda belə deyək, xəstələr və ya səhhətində hansısa bir problem olan məhbuslar deyil, sırf pulu olan və oranın orada qalmaq üçün tələb olunan aylıq pulu ödəməyə hazır olan məhbuslar qalır və zətən tibb hissələri çox komfortlu, belə deyək, ekstra şəraitli otaqlar olur və o otaqlarda olan insanlar bir mənalı şəkildə 90%-ı, yəni bir mənalı şəkildə 90%-ı o otaqlarda olan şəxslərin məhbuslar olunur, yəni xəstələr olunur. Kim pul verir, o qalır və bir məsələ də var. Demək olar ki, penitensiya xidmətinin mərkəzi hospitalında da eyni vəziyyətdir və orada da məhbusların 90% saxlanılanların xəstələr deyil, pul verib gedənlər, pulla qalanlardır. Operativ yerəgahın mayın 15-də verdiyi məlumata görə, hazırda həbsxanalarda koronavirusa yoluxma hallarının sayı 46 nəfər təşkil edir. Təbib İdarə Heyətinin sədri Ramin Bayramlı qərargah adından bildirib ki, həbsxanalarda əvvəl 33, daha sonra 13 nəfərin koronavirus testi pozitiv çıxıb. Stat, məhbuslar arasında müxtəlif xəstəliklərlə bağlı müvafiq tibb müəssisələrinə müraciət edənlər olub. Epidemioloji olaraq aşkar edilib ki, tibb müəssisələrinə gələnlərdə koronavirus var. Dərhal adekvat tədbirlər görülüb. Statın sonu. Thank you.